Salam, xoş gördük, hörmətli tamaşaçılar. Həqiqət saatında gündəm müzakirəsinə başlayırıq. Hər zaman olduğu kimi mən tək deyiləm. Təbii ki, həmkarım Ramil Vəlbəyov mənimlədir. Ramil, xoş gördük. Xoş gördük, ben tamaşaçılarınızı da salamlayıram. Çox sağ ol, Ramil. Təbii ki, ölkənin əsas gündəm mövzusu koronavirusla mübarizə və bununla bağlı aparılan tədbirlərdir. Artıq xəbəriniz var ki, 5 iyul 006-dan 20 iyul 006-ya dək ölkənin 10 şəhərində, 6 rayonunda xüsusi karantin rejimi elan olunub və bu dövr ərzində tətbiq olunan ərazilərdə Bakı şəhərində xüsusilə metronun fəaliyyəti dayanır və digər ərazilərimizdə isə ictimai nəqliyyatın fəaliyyəti artıq dayandırılacaq. Virusun yoxlanan dinamikasının azaldılması məqsədi ilə həmçinin bulvarda və digər ərazilərdə, yəni küçələrdə 5 nəfərdən artıq qruplar halında toplaşmaq da qadağan olunub. Bu da bir maraqlı faktı. Bir də ki, iri ticaret mərkəzləri, hansı ki tərkibində ərzaq mağazaları və apteklar istisna olmaqla, eyni zamanda muzey və sərgilərə girişdə qadağan olunub. Həmin ərazilərdə açıq havada idman oyunları, təhsil müəssisələrinin, gözəl salonların fəaliyyəti də qadağan olunub. Xüsusi karantin rejiminlə bağlı vətəndaşların yaşadıqları ərazilərə tərk etməsi ilə bağlı SMS icazə sistemindən və e-təbib mobil tətbiqindən istifadə olunur. Yaxınlarının dəfnində iştirak etmək üçün isə 102 xidmətinin icazə almaq tələb olunur. Ümumiyyətlə, Ramil, təkcə Azərbaycanda yox, dünyanın özündə fikir verirsənsə, son vaxtlar sanki bir ikinci dalga müşahidə olunur. Təbii ki, biz bunu bir müddətdən sonra bilə biləcəyik ki, həqiqətən ikinci dalgadır, yoxsa birinci dalganın daha da yüksəlməsidir. Amma görünən odur ki, artıq dövlətlər yenidən o sərtləşdirilmiş karantin rejimlərinə qayıtmaq məcburiyyətində qaldı. Xüsusilə, yoluxanların sayında dünya üzrə artım var. Hazır ki, statistikaya görə 11 milyon virusu yoluxan insanımız var, 525 min insan isə vəfat edib. Bir də maraqlı bir fakt var, ölkə ilə bağlı karantin rejimindən əlavə, Türkiyədə təhsil alan 19 azərbaycanlı həkim də artıq ölkəyə gətirilib. Bu həkimlər də koronavirusa yoluxan xəstələrimizin sağaldılması və yenidən tək həyata qaytarılmasına bağlı işləri həyata keçirəcəklər. Mən istəyərdim, bax, karantin rejimini vacibliyi deyək ki, bu sərtləşdirmənin vacibliyi ilə bağlı məsələlərə toxunur. Təbii ki, bu birdən-birə verilən qərar deyil. Ölkədəki epidemioloji vəziyyət analiz olunur və belə bir qərar qəbul olunur. Bəli. Sən ümumiyyətlə necə qiymətləndirsən bax bu qərarı? Necə deyək ki, izah vermək olar? Ümumiyyətlə artıq sizinlə biz tamaşaçılar da şahiddir ki, neçə verilişdir ki, bu studiyada bəli, karantin rejiminin sərtləşdirilməsi bütövlükdə ölkədəki epidemioloji vəziyyətlə bağlı bir çox məsələləri diqqətə çatdırmışdıq. Əslində, karantin rejiminin sərtləşdirilməsi gözlənilən idi və vaxtının uzadılması da labüd idi. Çünki dəfələrlə qeyd etmişdik ki, nə qədər ki, ictimai məsuliyyətsizlik məsələsi olacaq, nə qədər ki, sosial məsafəni qorumayacaq, nə qədər ki, maskalardan istifadə etməyəcəyik, nə qədər ki, gizli-gizli kafe, restoran işlədəcəyik, nə qədər, belə deyək də, polisin gözündən yayınıb, bərbərxana, gözəllik salonu işlədəcəyik, bir o qədər də yoluxmanın sayı artmış olacaq. Və bu mənada əlbəttə ki, biz dəfələrlə bu studiyadan elə insanları məsuliyyətə dəvət edirdik ki, çox qısa bir zamanda səbrimizi basmış olsaq, təmkinli olmuş olsaq, bu dövrü biz arxada qoymuş olarıq və beləliklə normal bir həyat tərzinə yenidən qayıtmış olarıq. Amma çox təəssüflər olsun ki, bu baş vermir. Yəqin ki, tamaşaçılarla yanaşı ilə siz də, biz də mətbuatdan gündəlik olaraq görürük ki, polislərlə postlarda baş verən hadisələri, eləcə də polisin keçirdiyi bu reydlər zamanı ortaya çıxan negativ hallar, cərmələrin sayı, saxlanılan insanların sayı, bütün bunlar hamısı onu göstərir ki, biz hələ də sərtləşdirilmiş karantin rejiminin tələblərini 100%-lıq səviyyədə yerinə yetirmirik. Əgər elə bir şey olmuş olsaydı, təbii ki, biz çoxdan artıq pandemiya dövrünün o sərt karantin şərtlərini yenidə qoymuş olardıq. Amma çox təəssüflər olsun ki, belə bir şey olmadı və hökumət də məcburi qaydada karantinin, sərt karantini daha da sərtləşdirməyə getmiş oldu. Və siz qeyd etdiniz həqiqətən ki, əvvəl 10 nəfərə icazə verildilərsə bir yerdə gəzməyə, toplaşmağa, indi artıq 5 nəfərə yenib. Əvvəl əgər metro fəaliyyət göstərirsə, artıq 20-sinə qədər metro fəaliyyət göstərməyir. Həftə sonları... Əgər, bəli, ictimai nəqliyyat fasiləsiz olaraq işləyirsə, indi həftə sonları ictimai nəqliyyat da işləməyəcək. Bu nə deməkdir? Bu şərtlərin daha da
belə deyək də, sərtləşdirilməsidir ki, pandemiyanın o yoluxdurma tempini, dinamikasını sındırmış olaq və beləliklə də aşağıya doğru yəni, gedən bir... Karantin tətbiq olunmasının əsas məqsədi o, bəli, deyək, o zənciri qırıb... Zənciri qırmaq ünsiyyəti azaltmaq və əlbəttə ki, bütün bunların fonunda mütləq qeyd etmək lazımdır ki, səhv etməyəmsə 2 gün bundan öncədən polis artıq qərar verdi ki, postları yığışdırırlar və beləliklə də İctimai və qapalı məkanlarda polis nəzarətinin gücləndirilməsinə bağlı qərar verdi. Bu çox doğru və düzgün addım idi. Əslində, bəlkə də bir balaca gecikmiş olsa da, bunu atmağın da özü, indiki məqamda atmağın özü çox böyük, belə deyək, doğru qərar kimi qələmə verilməlidir. Çünki aparılan araşdırmalar onu göstərir ki, müşahidələr onu göstərir ki, yoluxmalar daha çox qapalı və ünsiyyətin daha çox, təmasın daha çox olduğu məkanlarda baş verir. Mən bu məsələdə birinə toxunum. Marketlərə xüsusi nəzarət olmalıdır. Bilmirəm, yəqin ki, bununla bağlı qaydalar işlənib hazırlanacaq. Çünki istər-istəməz insanlar ən çox son günlər deyədi. Yəni, artıq kafe restoranlar bağlandığı üçün insanların daha çox sıxlaşdığı ərazi, yəni olduğu ərazilərdən bir marketlərdir və orada fikir versən, bir insanlarımız bir qədər məsafələri də görür, sosial məsafəni heç qorumurlar. Yəni, xüsusi hallarda, yəni mən belə başa düşürəm ki, marketin rəhbərliyi həm də bu məsələlərə xüsusi diqqət yetmir. Bir də mən diqqətimi cəlb edən məsələlərdən biri də banklar qarşısında artıq fikir vermişsiniz. İnsanlar çox toplaşmaqla, deyək ki, növbələrini gözləyir. Onlar ki, daha növbə mədəniyyəti ilə hərəkət etsək, məsəl üçün 1 metrə, 2 metrə, yəni 1.5-2 metrədə sosial məsafənin saxlanılması. Bu məsafəni qoruyaraq bir, həm də növbə mədəniyyəti həyata keçirsək, həm belə deyək ki, görünüş baxımından necə səsən, eybəcərlik alınmaz, həm təbii də ki, özümüzü qorumuş olar. Bax, bu iki məsələyə xüsusilə toxunmaq istəyirəm. Yəni, bəli, bəli. Ümumiyyətlə, yəni bir doğru məqamı qeyd elədiniz, istər bu növbələrlə bağlı, istər növbə mədəniyyətlə əlaqədar. Biz tez-tez görürük ki, bankların qarşısında xüsusilə də bu dövlət tərəfindən ayrılan yardımları almaq üçün müraciət edən insanların kütləvi toplanışını görürük və çox təəssüflər olsun ki, bir çox hallarda da görürük ki, bu insanların heç bir çoxunun maskası belə yoxdur. Yəni, qorunmurlar. Səhər-səhər müşahidə elədim. Yəni, polis əməkdaşı izah etməyə çalışır ki, sosial məsafəni saxlayır. İnsanlar onu əməl etmək istəmir. Yəni, bir qədər absurd məsələlər. Yəni, əslində, bilirsiniz, burada polisin, belə deyək, kimisə növbəyə durmaq məsələsində dəvət etməsinə vətəndaş qulaq asmaya bilər. Çünki bu vətəndaş gəlib orada istəyir ki, tez bir zamanda məsələsini həll eləsin, getsin. Amma təbii ki, orada əgər bankın özünün təşəbbüsü ilə, misal üçün, təklif olaraq irəli sürürük. Əgər şərait varsa, yer varsa, 2 metr məsafədən bir stullar düzmək olar ki, yəni bu sizin üçündür. Gedin, əyləşin kölgəli bir ərazidə. Əyləşin və növbə ilə sizi bir-bir dəvət edəcək. Onsuz da bankın qarşısında kütləvi şəkildə toplaşanda da növbə ilə dəvət olunur. İstərinə o cür əyləşəndə də növbə ilə dəvət olunur. Bu bir növ təşəbbüskarlıqdır, bu olmalıdır. Və bu təklifi biz səsləndirməliyik ki, bunlar yerinə yetirilsin. Amma bir məqamda biz nəzərə almalıyıq. İstərdim elə biz tamaşaçılarımıza da müraciət edək, sosial şəbəkə iştirakçıları da bilsinlər. Dünəndən başlayaraq sosial şəbəkələrdə həftə sonları fövqəladə rejim elan olunacaq kimi təbliğat gedir. Hissələm, görmüşəm. Bəli, bu yanlış bir tərəfdir. Çünki birazdan bunu eşidən insanlar yenidən kütləvi şəkildə mağazalara axacaqlar ki, yenidən 2 gün evdə qapalı vəziyyətdə qalacaq, heç yerə çıxmağa icazə verməyəcəklər. Bu cür düşüncələrə düşə bilər insanlar. Yenidən biz mağazalarda 2 gün evdə qalmaq dövründə bəli, yaşadıqlarımızı yenidən yaşaya bilərik. Ona görə də media və sosial şəbəkələrdə bu məsələyə xüsusi diqqət yetirilməlidir ki, vətəndaş düzgün maariflənməlidir bununla əlaqədar. İndi siz təsəvvür edin ki, karantin rejimi sərtləşdirilir. Polisin nəzarəti gücləndirilir və bütün bunların fonunda cərmələr də artırılır. Bu cərmələrin artırılması sözün həqiqi mənasında düzdür. Müəyyən siyasi qruplar tərəfindən siyasiləşdirilməyə cəhd göstərilsə də, cəmiyyətin böyük əksəriyyət tərəfindən təqdirlə qarşılandı. Niyə? Çünki cərmələrin artırılması bu büdcənin doldurulması kimi qələmə verilməməlidir. Bu, insanlarda məsuliyyətin daha da artırılması. Yəni, biz insanıq, bizim bir psixoloji... Yəni, özünü düşünmürsə, cibri düşünsün prinsipi ilə nazır belə deyək insanlar. Bəli, bəli, psixoloji səviyyəmiz var. Hər kəsin düşüncə və psixoloji vəziyyəti də eyni səviyyədə deyil ki, deyim ki, ona görə hər kəs eyni cür qarşılayacaq. Bu səbəbdən də bəzi insanlar xəstələnməkdən qorxursa, bəziləri cibinin pulunun getməsindən qorxacaq və beləliklə də
vəziyyət nizamlanmağa başlayacaq. Və cərimələrin təbii ki artması bundan ibarətdir. Elə çıxış eləyən millət vəkilləri də, sözlərini deyən insanlar da ictimaiyyət nümayəndələri deyir ki, 30 qəpiyəlik bir maska al, istifadə et, nəinki 200 manat cərimə verəsən. Təbii ki bütün bunların hamısı bir növ maarifləndirici və tənbih edici bir belə deyək də addımlardır. Kompleks şəkildə bir addımlar atılır ki, insanlar baxın bunları. Amma mən istərdim ki bir yəni məsələyə də toxunaq bu məqamda. Milli Məclisdə cərimələrlə bağlı qanun layihəsi qüvvəyə minib təsdiqləndikdən sonra sosial şəbəkələrdə bir təhqir tendensiyası başlandı. Millət vəkillərinə qarşı, hakimiyyətə qarşı, hakimiyyət nümayəndələrinə qarşı sanki təşkil olunmuş bir formada, sistemli qaydada təhqirə keçdilər. Halbuki biz cərimələrdən danışarkən hər zaman da bunu demişik, bu gün də iddia edirik ki, Azərbaycanda tətbiq olunan bu cərimələr dünya ölkələrində tətbiq olan cərimələrdən qat-qat yüngüldür. Qat-qat yüngüldür. Misal üçün biz baxırıq ki, Rusiyanın paytaxtında hansısa bir şəxs maskasız ictimai yerdə dayanarsa 4000 rublə qədər cərimə olunmuş olacaq. Eyni zamanda biz Amerika Birləşmiş Ştatlarında bu sərtləşdirilmiş karantin qaydalarının pozulması, ictimai belə yerlərdə maskadan istifadə olunmamaya görə təxminən ABŞ-ın 44 ştatında müxtəlif səviyyəli cərimələr var. Misal üçün bunu qeyd edirlər, Maryland və Connecticut-da bu 50 dollardan başlayırsa bu cərimə, New York-da təxminən 1000 dollardan başlayır. Yəni, səbəb yoluxma səviyyəsinə görə müəyyənləşdirilir. Həm də yəqin orada megapolislə fərqlər. Təbii ki, əlbəttə insanların çox sıxlığı nəzərə alınır. Sıxlığı nəzərə alınmaqla. Yəni 1000 dollarlıq cərimə görürsüz nə səviyyədir? Yəni bunu təbii ki, insanların davranışını nizamlamaq üçün həyata keçirirlər. Biz bunu eyni zamanda Avropa ölkələrində də görürük. Almaniyada görürük, Fransada görürük, İspaniyada görürük, İtaliyada görürük, Yunanıstanda görürük. Bunlarda hər bir cərimənin də cəzanın da belə deyək də öz cəriməsi var. Məsəl üçün ictimai yerdə siz maskadan istifadə etmirsinizsə, Avropa miqyasında yuxarı aşağı təqribi götürdükdə hardasa 250-500 avro arasındadır. Amma ölkələr var ki, misal üçün Yunanistan kimi, Sloveniya, Slovakiya kimi ölkələrdə burada bir vətəndaş eyni qaydanı 2 dəfə pozarsa, məsələn 6 aya qədər azadlıqdan məhrum edilirlər. Yəni cinayət işi də açılır. Bütün bu cür vasitələr təkcə Avropada deyil, Amerikada deyil, elə beləcə bu Çində də var, Hindistanda da var, Cənub-Şərqi Asiya ölkələrində də var, Cənubi Amerika ölkələrində də var. Yəni müxtəlif qiymətlərdə, müxtəlif səviyyələrdə cərimələr və cinayət işləri açılır. Yəni Azərbaycanda sırf cərimələr qaldırdı deyə buna görə istər insanları, istər dövlət qurumlarını, istərsə də ki millət vəkilini təhqir etmək, bu artıq mənəvi terrordur. Təbii ki, bütün bunlar mövzudan mövzu çıxır deyə, yəni bunu qeyd etməli. Bu təhqir tendensiyasını bir dəfəli ümumiyyətlə götürmək lazım sosial şəbəkələrdən. Yəqin kadrlara baxdınız, artıq ictimaiyyətimiz də tanışdı ki, polislə bağlı klip çəkən bizim xanəndələrimizi təhqir edən insanlar artıq polis dəvət elədi, onların izahatlarını aldı. Onlar da ictimaiyyətdən üzr istədilər. Yəni sizə bu lazım idi mi? Kadrlardan görürsünüz ki, bu adamın ən azı 40 yaşı var. 45 yaşı var, 50 yaşı var. Amma sosial şəbəkədə oturub özünü bir aslana, şirə bənzədir, klaviaturada istədiyi adamı təhqir edir, söyür. Yaxşı, sən bu söyüş söyənsəsən, bu söyüş sənin bir ideologiyandırsa, niyə polisin qarşısında da təkrar eləmirsən, əksinə üzr istəyirsən? Demək ki, bu söyüş yaxşı bir şey deyil, bunu yığışdırmaq lazımdır. Elə bu məqamda qeyd eləmək istəyirdim sizin üçün, bu tamaşaçılarımız da bilsinlər. Amerika Birləşmiş Ştatlarında bu təhqir məsələsinə əlaqədar artıq sosial şəbəkələrdə müəyyən məhdudiyyətlərin qoyulmasına bağlı müzakirələr getdi. İndi qanun layihəsi hazırlanır. Eyni tendensiyanı 2 gün bundan qabaq biz Türkiyədə gördük. Qardaş ölkənin prezidentinin ailəsi təhqir olunur. Və beləliklə də artıq Türkiyədə də düşünürlər ki, bu mənəvi terrorun qarşısı alınmalıdır. Təhqirin, söyüşün qarşısı alınmalıdır. Sosial şəbəkələrlə bağlı məsələ hökmən bir qanun müstəvisində deyək ki, çərçivəyə salınmalıdır. Bu şəkildə gedə bilməz. Yəni təkcə Türkiyə nümunəsində, Amerika nümunəsində yox, bütün dünya səviyyəsində baxırsan ki, bəzən siyasətçilər elə adi insanlar sosial şəbəkədə tənqidə yox, məsələ təhqirə, söyüşə və digər məsələlərə məruz qalır. Ona görə mən düşünürəm ki, hökmən buna bir çarə tapılmalıdır mütləq və qanun çərçivəsində tənzimlənməlidir ki, insanlar ən azı, yəni təbii orası da var ki, Ramil, saxta profillərdən yazsalar belə artıq texnologiyalar, yəni
müəyyən etmək o insanları asandır, yəni o qədər çətin deyil, IP ünvanları. Bəli, Daxili İşlər Nazirliyi bununla bağlı məlumat yaydı ki, artıq o texniki vasitələr var ki, istər fake profillə yazılsın, istərsə də orijinal profillə yazılsın, müəyyənləşdiriləcək ki, bu insan harada yaşayır, kimdir, nəçidir və o nə üçün təhqiri yazıb, bununla əlaqədar dəvət olunacaq polis şöbələrinə, əlbəttə ki, izahatlarını alınacaq. Məyənə gəlir ki, artıq Amma bunu nə qədər şüuru maarifləndirici yolla deyək ki, qaydasına qoya bilsək daha məqsədli olar. Əlbəttə ki, amma yenə dediyim kimi siz yaxşı bilirsiniz ki, Azərbaycanda bu təhqir məsələsi spontan şəkildə ortaya çıxan bir məsələ deyil. Bu günə qədər bunu sistemli şəkildə təşkil ediblər. Xüsusilə də biz bunu bilirik ki, 5-ci kolon nümayəndələri, xüsusilə də cəbhəçilər təhqir texnologiyasından daha çox istifadə edirlər. Çünki onların həqiqəti söyləyən insanın qarşısına argument qoya bilmir və çıxış yolunu təhqir etməkdə görür. Əlbəttə ki, özünə hörmət edən adam, mədəni insan təhqir olan yerdə heç bir zaman cavab verməyəcək. Öz səviyyəsini gözləyib çəkiləcək. Amma bu o demək deyil ki, bu təhqirlər və onların davam etməsi davamlı olmalıdır, ardıcıl olmalıdır. Buna görə də mənə gəlir ki, artıq ictimaiyyət fəaliyyətə keçməlidir. Yəni hərəkətə keçməlidir. Əgər bir insan təhqir görürsə öz ünvanına və yaxud da ki, dostunun, qardaşının, ailəsinin ünvanı təhqir görürsə, onun şəklini çıxartsın, skrin etsin, kompüterdən götürsün, ərizə ilə müraciət eləsin polis bölməsinə. Qoy müəyyənləşdirsinə, həmin adamın cəzasını versinlər. Bircə dəfə həmin adamın cəzasını versələr, o bir də söyüş söyməyəcək, təhqir etməyəcək. Əgər sosial şəbəkələr mədəni ünsiyyət platformasıdırsa, mədəni şəkildə diyaloq quraq, polemika aparaq. Yox, təhqir platformasıdırsa, bunun mütləq qanun çərçivəsində dediyiniz kimi cəzası müəyyənləşməlidir. Amma biz yəni bu verilişimiz ərzində qeyd etdiyimiz kimi, yəni ölkə gündəmində baş verən mühüm məsələlər tərəfindən söhbət aparırıq. Yəni bu məsələdə xüsusilə mən Prezident İlham Əliyevin təşəbbüsünün 130-dan artıq dövlət tərəfindən dəstəklənməsi məsələsinə toxunmaq istəyirəm. Həqiqətən çox vacib, çox belə deyək ki, Azərbaycanın hər tərəfli imici baxımından müsbət bir addım idi və çox sevindirici oldu ki, yəni 130-dan artıq dövlət bu təşəbbüsü dəstəkləyib və ümumiyyətlə götürsək, Azərbaycanın pandemiya dövründə beynəlxalq birliyinin əməkdaşlığı ilə bağlı, ümumiyyətlə beynəlxalq necə deyirlər, əməkdaşlıq müstəvisində gördüyü işlərin sayı kifayət qədərdir. Mən çox da sadalamaq istəmirəm. Yəni burada Türk Şurasının video konfrans formatında görüşü nəzərdə tuta bilərik. Xoşuma mərəkatının sədri olaraq, yəni təmas qrupu çərçivəsində bir toplantı keçirildi və elə bu toplantının nəticəsi olaraq artıq BMT Baş Assambleyasının xüsusi sessiyasının çağırılması ilə bağlı təşəbbüs ortaya çıxdı və bir də onu qeyd etmək istəyirəm ki, bu həqiqətən böyük bir təşəbbüsdür və dəstəklənməsi həqiqətən tarixi bir uğurdur və Azərbaycanın belə deyərəm ki, xarici siyasətinin, daha doğrusu məqsəd yönlü uzun illərdən bəri davam edən xarici siyasətinin məntiqi sonluğu və diplomatik qələbə kimi xarakteriz etmək olar. Bax, istəyərdim, sən də bu mövzudan bir neçə kəlmə qeyd edərdin, çünki həqiqətən vacib məsələlərdir. Doğrudur ki, biz Yeni TV olaraq yəni, bu həftə ərzində xüsusilə yer ayırdıq həmin məsələnin təbliğinə, çünki həqiqətən Azərbaycanın dünyadakı yeri və rolu baxımından belə bir təşəbbüsün dəstəklənməsi çox vacibdir və ola icazə versən, yəni qısa bir faktı da qeyd edeyim. Yəni mən bu dəstəyi necə xarakterizirəm? Yəni bu gün Azərbaycan 130 dövlətin dəstəyini alaraq belə bir təşəbbüs həyata keçirə bilirsə, niyə də Qarabağla bağlı məsələləri gələcəkdə bir təşəbbüs formasında BMT Baş Assambleyasının xüsusi sessiyası çərçivəsində müzakirəsinə nail olmaz. Yəni bu məsələnin bir qədər geniş aspektdən baxanda bu məsələlər də var. Fikirlərinin davamını səndən gözləyirəm, buyur. Doğru qeyd etdiniz, həqiqətən istər Azərbaycanın uğuru kimi, istər siyasi diplomatik nailiyyəti kimi dəyərləndirilsin bu məsələ, istərsə də ki, ümumi dünya səviyyəsində, qlobal bir miqyasda pandemiya ilə bağlı, pandemiya qarşı mübarizə çərçivəsində atılmış çox mühüm addım idi. Bir məsələni qeyd edim, əslində, yəni tamaşaçılarımıza daha bu məsələnin daha geniş təhlilinə izahını verək ki, aydın şəkildə bilsinlər ki, söhbət nədən gedir, yəni niyə görə bu məsələ Azərbaycan üçün və dünya üçün çox əhəmiyyətlidir. Bayaq da qeyd etdiniz, bugünkü rəqəmlərə görə 11 milyondan artıq insan yoluxub, bu xəstəliyin artıq simptomlarını daşıyırlar. 525 min insan isə artıq vəfat edir, ölüb. İndi siz həmən o yoluxanların və ölənlərin statistikasına fikir versəniz, görəcəksiniz ki,
İlk beşlikdə hansı dövlətlər dayanır? Birinci yerdə Amerika Birləşmiş Ştatlarıdır. İkinci yerdə Braziliyadır. Üçüncü yerdə Hindistandır. Dördüncü yerdə Rusiyadır. Beşinci yerdə Böyük Britaniyadır. Bu adını saydığım 5 dövlətin 5-i də dünyanın ən aparıcı dövlətləridir. Bu 5 dövlət pandemiyaya qədər G7-də də iştirak edirdi, G8-də də iştirak edirdi və G20-də də iştirak edirdi. Bu həmin dövlətlərdir ki, pandemiyadan əvvəl yığışaraq dünyanın iqtisadiyyatının, siyasətinin, bütövlükdə gündəliyini və perspektivini müəyyənləşdirən dövlətlər idi. Amma bugün 11 milyon yoluxan insanın 6 milyonu məhz bu 5 dövlətin hesabınadır. Ölənlərin də 300 mini bu 5 dövlətin hesabınadır. Bəli. Və bütün dünya, dünyada təxminən 220-dən artıq dövlət var, yəni yaranır, müxtəlif dövlətlər dağılır, statistika dəyişir. Bu dövlətlərin gözləntisi olacaqdır ki, daha çox yoluxmuş dövlətlər, daha çox bu pandemiyanın təsiri altına düşən dövlətlər bir təşəbbüskarlıq göstərəcəklər, qlobal bir səviyyədə mübarizə aparmaq üçün bir platforma yaradacaqlar. Amma olmadı. Əksinə, başqa bir tendensiya varmış. Yenə Bəli. Də o, deyək ki, çəkişmələr bir-birindən iqtisadi Aha. savaşlar. Bəli, misal üçün, Amerika Birləşmiş Ştatları olsun, Almaniya olsun, Fransa olsun, Böyük Britaniya, Rusiya, başqa ölkələr. Sanki özünü təcrid siyasətə həyata keçirməyə başladılar. Sanki bilirsiniz, bu müharibə elə bilin ki, ayrı-ayrı dövlətlərə qarşıdır kimi davranıb fürsət gözləyirlər. Bəlkə filan dövlət zəifləyər, biz ona təzyiq eləyə istədiyimizi alaq. Bu kimi geosiyasi və geoiqtisadi gözləntilərin olması pandemiyanın daha sürətli yayılmasına səbəb olur. Bax, bu kontekstdən yanaşmaq lazımdır ki, Prezident İlham Əliyevin belə bir təşəbbüslə çıxış etməsi və qlobal səviyyədə dövlətləri bir platformaya yığıb pandemiyaya qarşı vahid cəbhədən çıxış etmək kimi bir təşəbbüs ortaya qoyması təqdirə layiqdir, alqışlanasıdır. Çünki həm bu Azərbaycan kimi o bayaq adını sadaladığı dövlətlərin yanında Azərbaycan çox kiçik dövlətdir. İstər ərazisinə görə, istər geosiyasi vəziyyətinə görə, istərsə də hərbi, maddi və digər məsələlərinə görə. Amma Azərbaycanın belə bir təşəbbüslə çıxış elənməsi artıq bizim xalq olaraq, dövlət olaraq bir uğurumuzdur. Bu tarixə yazılacaq. Əlbəttə ki, tarixə hər zaman yazılacaq. 2011-ci ildə 155 dövlətin təşəbbüs dəstəyi ilə Azərbaycan BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü seçildi. Siz təsəvvür edin ki, dünyada 200-dən, 220-dən artıq dövlət var, onun 155-i, 166-ı səni dəstək edir. Bunun özü 30 illik müstəqilliyi olan bir dövlət üçün çox böyük nailiyyətdir. Bunu dəyərləndirməliyik biz xalq olaraq. Biz bilməliyik ki, bu kimin hesabına baş verir. Bunu daim qeyd etməliyik. Mütləq, Ramil, mən çox gözəl bir məqama toxundum. Təbii ki, Azərbaycanın 91-ci illər, 90-cı illər deyək ki, siyasi tarixinə baxanda və ya da o həmin dövrdə baş verənlərə baxanda bir qədər öncə biz həmin deyək ki, kadrlardan da birini göstərəcəyik. Təbii ki, başqa mövzu çərçivəsində. Orada da müşahidə edəcəyik. Yəni Azərbaycan kimi 90-larda dağılmış, parçalanmış, müxtəlif müharibə şəraitində imperiyadan qorxmuş, iqtisadi əlaqələri olmayan bir dövlətin bu gün artıq dünya səviyyəsində və dünyanı bir yerə toplayacaq bir gücə yetişməsi bəlkə də o vaxt təsəvvür olunmaz, ancaq sonrakı proseslərdə, yəni Ulu Öndər Heydər Əliyevin qayıdışından və cənab prezidentin ardıcıl və məntiqli siyasi gedişlərindən sonra bu məsələ artıq deyək ki, qəbul olunur və dünya da bunu qəbul edir, vətəndaşlarımız da qəbul edir. Yəni həm sevən, həm sevməyən. Burada Ermənistan məsələsi də var. Yəni fikir verirsinizsə, yəni Ermənistanın özünün bu təşəbbüsə qarşı çıxması elə bir növ qısqanclıqdan, məsələ təşəbbüsün Azərbaycan tərəfindən irəli sürülməsinə görə deyək ki, qiymətləndirə bilər. Amma bir məsələ də var ki, orada bilmirəm necə bölüşürsən bu fikri. Ermənistan dövlətinin insanlığa, insan amilinə, qlobal düşüncə tərzinə bir hər zaman faşizm ideologiyası istiqamətində yanaşır. Yəni bunların bir dövlət təfəkkürü var. Deməyək ki, yəni dövlət kimi qiymətləndirə bilməli təbii ki, forpost bir deyək ki, ölkədir və yaxud da necə qiymətləndirə bilərik. Amma ümumən götürsək, yəni bunların fəlsəfəli yanaşmasında elə bu insan amilini ancaq qətlə yetirmək, öldürmək, əzab çəkdirmək, monoetnik bir deyək ki, bir millət, toplum yaratmaq niyyətləri güdür. Bu baxımdan da iki istiqamətdə biz dəyərləndirə bilərik və istəyirəm səninlə bağlı fikirlərini alınmaq. Mövzunu davam etdirərək qeyd etmək istəyirəm ki, əslində Prezident İlham Əliyevin bu təşəbbüsü doğrudur. 130-dan artıq dövlət tərəfindən dəstəkləndi. Bu dövlətlərin içərisində ən böyük dövlətlərdən tutmuş, xırda ada dövlətlərinə qədər var. Burada əsas məqsəd nədən ibarətdir?
Yəni bunu da biz tamaşaçılarımıza göstərək. Bu sadəcə olaraq iclas xatirinə iclas deyil. Orada indi müxtəlif dövlətlərin rəhbərləri çıxış edəcəklər, təkliflər səslənəcək ki, necə edək ki, hamımız bir cəbhə olaraq bu pandemiyanı yıxmış olaq, onun dinamikasını sındıraq. İspan qripi kimi 100 milyonlarla insan qırılmasın bu pandemiyanın təsirindən. Bilirsiniz, bu dünyada dövlətlər var ki, çox güclü tibbi avadanlıqlar istehsal edirlər. Dövlətlər var ki, artıq koronavirusa qarşı dərman istehsal edirlər. Dövlətlər var ki, güclü həkim mütəxəssisləri var. Dövlətlər var ki, lazım olan avadanlığı, dərmanı, preparatı qısa zamanda kütləvi şəkildə istehsal etmək bacarığı var. Bütün bunları birləşdirmək lazımdır. Kimin avadanlığı yoxdursa, bölüşsün avadanlığı ilə. Kimin dərmanı yoxdursa, dərmanla bölüşsün. Kimin həkim təcrübəsinə ehtiyacı varsa, təcrübələr aparılsın. Yəni, mənim həkimlərim çox güclüdürlər, bilirlər, vətəndaşlara xilas edirlər və bu formulu mən gizlədirəm. Digər dünya xalqları məhv olsunan bu cür yaşamaq mümkün deyil dünyada. İstər-istəmək, gec-tez, sən özün təcrüb siyasəti yürütmürsən, həmən xalqın nümayəndəsinin biri gələcək sənin ölkədə. Və gələndə o virusu yayacaq. Bu virus necə yayıldı? Bunu ilk əvvəldən prosesi izləmək lazım. Bəs prezidentin təşəbbüsü bax bundan ibarətdir ki, dünya bütün resurslarını ortaya qoymalıdır və ümumi qaydada istifadə edərək pandemiyanı məhv eləməlidir. O ki, qaldı bu uğurun Azərbaycan ictimai tərəfindən qəbul olması məsələsində. Bilirsiniz, 2008-ci ildən bu yana, təbii ki, mən Bakı Tbilisi Ceyhan Neftkəmərinin, eləcə də əsli müqaviləsi, bütün bunları demirəm. 2010-dan bu yana danışıram. O qədər beynəlxalq səviyyəli nailiyyətlərimiz olub ki, ola bilsin, ictimaiyyətimiz bunu da sıradan bir nailiyyət, yəni hadisə kimi... Nailiyyət ardından gəlir, insanlar bir qədər... Bəli, misal üçün deyirəm. 2012-ci ildə məhz Eurovision yarışmasının Azərbaycanda keçirilməsi çox böyük sevinc yaşatdı xalqa. 2015-ci ildə Avropa oyunlarının keçirilməsi böyük sevinc yaşatdı. 2016-cı yoxsa 2017-ci ildə 4-cü İslam Həmrəliyi oyunları keçirildi. Hər il Formula 1 yarışları keçirilir. Avroliqanın finalında buraya əlavə etməyələr. Bəli, bəli, Avroliqanın... 20 minin artıq deyək ki, 4 oyunun Bakıda keçirilməsi özü söhbət, də böyük bir... Söhbət ondan gedir ki, artıq insanlarımız bu cür beynəlxalq səviyyəli nailiyyətlərə öyrəşib. Yəni, öyrəncəlidir artıq və hətta daxilən əmindirlər ki, bu hakimiyyət, İlham Əliyev, Prezident İlham Əliyevin hakimiyyəti yeni nailiyyətlər yenə gətirəcək. Ona görə də bu məsələ ilə bağlı, belə deyək də sizə, o qədər də ajiyyatajla qəbul etmirlər. Amma nə müşahidə edirik? İstər Azərbaycan cəmiyyətindən, istər də xaricdən. Bugün Estoniyanın 30 min dollarlıq yardımını qəbul edib dünyaya yalvaran Ermənistan Azərbaycan bu təşəbbüsünə qarşı çıxır. Paradoks var ortada. Bayaq qeyd etdiyiniz ki, ən çox elə özünün ehtiyacı var. Bəli, əlbəttə ki, ən çox özünün ehtiyacı var. Və bəlkə də gələcəkdə bilmirəm. Hətta deyirəm, utanmasa, Prezident İlham Əliyevə müraciət edirlər ki, Ermənistanı bir bağlıca kömək elə. Bunlarda, yəni bu da bu yüzdə var. Amma bu Ermənistandır, bu bizim düşmənimizdir. Bu hər zaman Azərbaycanın təşəbbüslərinə qarşı çıxıb. Hər zaman çalışıb ki, Azərbaycanın qarşısına bir maniyə, sədd qoysun. Amma daxilimizdəki düşmənlərə başa düşmək olmur. Axı, bu Azərbaycan xalqının və dövlətinin uğurudur. Hakimiyyət, təbii ki, bu istənilən halda qəbul olunan bir faktdır ki, hakimiyyətlər dəyişirlər. Bugün bu hakimiyyətdir, sabah başqa hakimiyyət. Amma Azərbaycanın təşəbbüsünlə BMT-nin baş assambleyasının sessiyasının keçirilməsi tarixə yazılır. Və Azərbaycanın adına. Xalqın və dövlətin adına yazılır ki, nə baxsa, Azərbaycan dövləti belə bir təşəbbüslə çıxış elədi və ondan sonra qlobal səviyyədə pandemiyanın dinamikası sındırıldı və qalib gəlindi məsələn. Və hətta bir bilirsiniz? Qədər, üzr istəyirəm, söz davam edərsə fikrini, bir qədər geniş fikirləsək, təbii ki, pandemiya mənim baxış bucağımdan belə desəm, həm də bir fürsət ola bilər və baş assambleyanın xüsusi sessiyasının keçirilməsi də eyni zamanda buna bir zəmin, deyək, platforma rolunu oynaya bilər ki, dünya artıq deyək ki, bir-birindən çəkişmə, bir-birindən savaşlar aparmaq yox. Məsələ, bəli, beynəlxalq bir həmrəylik yaranar, qlobal bir deyək ki, məqsədlər uğrunda dövlətlər birləşə bilər və gələcəkdə bu tendensiya davam edir və ümumbəşəri məsələləri də hər zaman bir mövqedən bir məsələlər. Çünki bir artıq bilirsən ki, dünya ilə bağlı məsələlər kifayət qədər böyük məsələlər var, istər insan amilinin artması ilə bağlı və digər ərzaq ehtiyatı ilə bağlı məsələlər. Bunlar həqiqətən kifayət qədər vacib toxunulması, deyək ki, əhəmiyyət kəsb eləyən məsələlər. Mən düşünürəm ki,
Bəlkə də sessiyada bu məsələlər kompleks bir şəkildə dəyərləndiriləcək və yekun nəticədə dünya üçün həqiqətən gözlədiyimiz o deyək ki, birlik, həmrəylik amilini biz görə biləcəyik. Bəli, təbii ki, indi bizə qalır bizə gözləmək, sessiya baş tutsun və onun nəticələri necə olacaq. Təbii ki, o barədə sonradan yəni təhlil edib danışacağıq bu barədə. Yəni bu Ermənistanın və Azərbaycanın daxilindəki o bədxahların, qara güruçuların bizim bu uğurlara, yəni dövlətin uğurlarına, xalqın uğurlarına başqa nəsə gözləyirdin, bilmirəm. Yox, sən nəsə gözləyirdin? Bütün sadaladığın bütün tədbirlər ərəfəsində həmin proses yaşanır. Təbii ki, yaşanır. Yəni bu istisnasız bir məsələdir. Təbii yadımızdadır deyə də bilərik bu dəfələrlə. İndi siz təsəvvür edin ki, bu belə deyək də Azərbaycan dövlətinin və xalqının uğurlarına qarşı çıxma məsələsi təkcə belə deyək də Ermənistanın milli bu xisləti ilə bağlı deyil də. Bu eyni zamanda erməni dairələri tərəfindən idarə olunan daxili qüvvələrin də sanki daxili istəyindən irəli gəlir. Bunu nə ilə izah eləmək istəyirəm? Prezident İlham Əliyev Mingəçevirdə çıxış eləyir və Ermənistan dövlətinin bugünkü vəziyyətini təhlil eləyir. Bəli. Və müqayisəli şəkildə istər Azərbaycan ictimaiyyətini, istər də dünya ictimaiyyətini diqqətinə çatdırır ki, bu Ermənistan bax bu vəziyyətdədir. Eyni zamanda prezident erməni ictimaiyyətindən gizlədilən məlumatları belə onların diqqətinə çatdırır. Erməni xalqı bilsin ki, Paşinyan kimdir? Paşinyan 2018-ci ildə həmin o 5-10 min xalqın hesabına küçədən hakimiyyətə gəldi və gələn kim nə elədi? Konstitusiyanı dəyişdi, hakimiyyəti bir əldə cəmləşdirdi, ailəsi isə bugün bilinən fakt bundan ibarətdir, bəlkə nə qədər fakt var, silah, tütün və brilliant qaçaqmalçılığı ilə məşğuldur. Prezident İlham Əliyev düşməni ifşa eləyir. Amma başa düşmədiyim məqam ondan ibarətdir ki, Cəmil Həsənli, Əli Kərimli, Sevinc Osman qızı, Qənimət Zahid Ermənistanı müdafiə eləyir. Prezident İlham Əliyevin sözlərini təhrif edirlər. Hətta çıxışını montaj eləyib belə sosial şəbəkələrdə yayırlar ki, İlham Əliyev Azərbaycan haqqında danışır. Biz rejissordan xahiş eləyərdik Cəmil Həsənin həmin o Paşinyanla bağlı fikirlərini səsləndirsin. Bu günləri Ermənistanın baş naziri çox təmiz adamdır və Ermənistan baş nazirinin ailəsi kifayət qədər təmiz ailədir. Demək, yəni burada siz görürsünüz Cəmil Həsənli özünü Milli Şuranın sədri hesab edir. Milli Şuranı hansı adla yaradıblar? Güya xalqın maraqlarını təmsil edən bir qurum kimi. Amma biz nə görürük? Cəmil Həsənli deyir ki, Paşinyan çox təmiz adamdır. Ailəsi də təmiz adamdır. Burada artıq ortaya müəyyən bir belə deyək də fakt deməyək, amma bir növ insanın düşüncələri formalaşır. Bir növ təxəyyül formalaşır bu barədə ki, Cəmil Həsənli hara, Paşinyan hara? Və sən niyə Paşinyanı tərif edirsən? Bəli, marağın nədir orada? Yaxşı, sən tarixçisən. 1905-7-ci ildə ermənilərin azərbaycanlıları qırmasını bilirsən, faktlarla bilirsən. 1918-ci ilin soyqırımını bilirsən. 1948-53-cü il deportasiyasını bilirsən. 1988-ci il deportasiyasını bilirsən. 92-ci il Qarabağın işğalını bilirsən. Pulusdakı üstə gəldə Xocalı soyqırımını bilirsən. Bütün bunları sən unudursan və deyirsən ki, Paşinyan çox yaxşı adamdır. Ailəsi çox təmiz ailədir. Buradan yalnız bir məntiq çıxır. Cəmil Həsənli də bu xalqın düşmənidir. Cəmil Həsənli də bu xalqa erməni kimi baxır. Cəmil Həsənli də sabah Azərbaycanda hakimiyyətə gəlsə, eləcə də faşist ideologiyası kimi, erməni kimi bu xalqa zülüm verəcək. Bəli. Bəlkə Qarabağı da elə Ermənistana peşkəş bəli, bəli. Özü tez-tez istifadə edir o sözlərdən. Yəni belə deyək, hakimiyyət naminə verəcək ermənilərə. Bax, bəli. Bu bilirsiniz, Azərbaycan xalqı bütün bu şeyləri görməlidirlər. Bu insanların xislətinə bələd olmalıdırlar. Yəni bu adam təxminən 70-80 yaşı var. Utanmadan durub sosial şəbəkədə yazır ki, mənim sözlərim təhrif olunub. Sizin dediyiniz sözdür də. Başqa şey deməmisən ki orada. Ermənistanın baş nazirini tərif edirsən. Ailəsini sanki sən Paşinyanın mətbuat xidmətinin rəhbərisən. Bəli, istənilən bir müqayisədə o sözləri istifadə edirsənsə artıq sənin qeyd etdiyin məqamlar ortaya çıxır və sən erməni kimi düşünürsən və erməni kimi hərəkət edəcəksən. Yəni bu başqa cür düşünməyə yer qalmır bu məsələdə. Əslində bax, sənin dediyin o məsələyə gəlmək istəyirəm. Cəmil Həsənlinin bu sözü
bizi məcburən 1992-ci ildəki hadisələrə aparır. Bunların bugünkü danışıqları, onların o dövrdən qalan, belə deyək də, yaddaşımdan, təfəkküründən süzülüb gəlir. Onlar 1992-ci ildə necə hakimiyyət idarə edirdilərsə, bugün də o cür özlərini idarə edir, o cür də danışırlar. Misal üçün, biz tez-tez bu kadrları əvvəllər tez-tez görərdik. Amma indi çox təəssüf olsun ki, mediada çox az görürük. Əsasən, sosial şəbəkələrdə biz müşahidə edirik bunları. 1993-cü ilin mayan 25-də müşavirə keçirilir. Və müşavirədə ölkənin prezidenti etiraf edir ki, cəmi bir il ərzində bunlar ölkəni nə vəziyyətə salıblar. Biz rejissordan xarş edək, Əbülfəz Elçinin o çıxışını verər də zəhmət olmasa. Respublikada rüşvət baş getirib gedir. Və bu ölkə niyə dağılır bala? Bəni, niyə bəni, burada oturan sizin içinizdə, içərizdə oturanlar deyirlər ki, komünistlərin vaxtına, dədələrinə rəhmə, rüşvət bir belə deyildi, valla. O burada özünüzdə içərizdə var mısa, hamız deyirsiniz. Kömür çıxana dağılır. Xarici iqtisadi əlaqələrdən dağılır. Nə bilim, benzin, neft satılır, yanacaq satılır, respublikadan dağıdırır. O günə bu respublika gəlib çatıb ki, bax, burada oturan bəylərin və xanımların və mənim hesabımı, o günə gəlib ki, Azərbaycanın bəzi yerlərində, rayonlarında benzin tapılmır. Aman Ermənistan, Azərbaycan benzin aparılır, satılır, özləb külü pulmur. Fakt bundan ibarətdir. Bax, nə deyir orada Əbülfəz Elçi bəy? 1992-ci ildə qurulmuş hakimiyyətin prezidenti idi. Deyir burada oturanların, kim oturub? Onun komandası, yanında Əli Kərimli və özü. Deyir bizim hesabımıza bugün Bakıda, Azərbaycanda neft tapılmır, benzin tapılmır. Biz o benzini aparıb Ermənistanda satırıq. Analogiyanı görürsünüzmü? Bu gün də Cəmil Həsən Erməni birləşmələri Cəmil Həsənli bu gün də Ermənistana xidmət eləyir. Bunu 1992-ci ildə təmsil olduğu hakimiyyət də ermənilərə xidmət edirdi. Fərqli bir mənzərə yoxdur. Biz bu faktları, yəni həmən dövrün o satqın hakimiyyətinin gördüyü işləri, biz elə bugün özünü xalqa cana yanan kimi göstərən və amma əslində ötən dəfə o verilişimizdə Azərbaycan Xalq Cəbhəsi Partisinin istifa vermiş insanın o Qorxmaz Əliyevin dediyi sözlərlə ifadə eləmiş olsaq, Azərbaycan Xalq Cəbhəsi Partiyasını ailə biznesinə çevirmiş adamın, Əli Kərimlinin öz dilindən eşidə bilərik ki, onun dövlət katibi olduğu bir zamanda bu ölkə nə gündə idi? Rejissordan xarş eləyə həmən qadrları da tamaşaçılarımıza nümayiş elətdirərdi. Bu gündə Azərbaycanın maddi sərvətləri qaçaqmalçılıq yolu ilə talanmaqda davam edir. Respublikanın 10 minlərlə iri buynuzlu malqarası, minlərlə texnikası və digər maddi sərvətləri həmin bu sərhədlərdən çıxarıldı qaçaqmalçılıq yolu ilə və respublikanın iqtisadiyyatına sarsıdıcı zərbə vuruldu. Özəlləşdirmə adı altında hələ rəsmi özəlləşdirmə başlamamış, qeyri-qanuni yolla dövlət əmlakının özəlləşdirmə adı ilə mənimsənilməsi prosesi kütləvi şəkildə gedir. Yəqin özü də bu kadrlara baxanda Bəli, söhbəti elə bu məqamı ona görə gətirdim ki, bu Sevinç Osman qızı ilə müsahibə zamanı Əli Kərimli bu məsələyə münasibət bildirir. Özü etiraf edir ki, həqiqətən çox utanıram əvvəlki dövrə görə, yəni o cür idarəçiliyə görə. Və çox təəssüflənir ki, hakimiyyəti əllərində saxlaya bilməyiblər. Bugünkü əməllərinin də həmən təəssüfdən irəli gəldiyini insanlarımız psixoloji olaraq nəzərə alsınlar bunu. Amma təsəvvür edin ki, bu insan bugün də özündə bir abur həya tapmadan qeyd edir ki, o sözləri, o bəraiti qazandırır ki özünə, mən bunları deməklə bir demokratiya nümayiş elətdirmişəm. Baxın, bu adam may ayının 25-də keçirilən müşavirədə çıxış eləyir. 25 gün öncə, may ayının 1-də Əbülfəz Elçi bəy onu dövlət katibi qoyur. Dövlət katibi faktiki olaraq həmin dövrdə bütün ölkədə gedən proseslərə nəzarət edirdi. Yaxşı, qəbul elədik ki, bu 25 gün ərzində çatdırıb proseslərə nəzarət eləyə bilmədin. Heç kəsi cəzalandıra bilmədin. Axı, həmən dövrdən əvvəl sən Prezident Administrasiyasında Ərazi İnzibatı İdarə Etmə Şöbəsinin müdürü idin. Bütün rayonlar əlində idi. Bütün özəlləşdirilən müəssisələr əlində idi. Kənd təsərrüfatının nəzarət səndə idi. İcra başçılarına nəzarət səndə idi. Necə olur ki, bu qədər faktor ortaya çıxır? Bugün... Başında özü dayanıb. Bəli, əlbəttə ki. Bugün həmin dövrdə yaşamış insanlar özləri etiraf edirlər ki, birbaşa bu Əli Kərimlinin tapşırığı ilə təsəvvür edin. Növbədə dayanmış 100 minlərlə insan var idi, mənzil üçün. Və
Bak bugün, bugünkü hakimiyyət, bugün biz cəmiyyət olaraq o problemlərin ağrısını çəkirik. Ümumi yaşayış evləri var, yataqanalar var. Bəli. Orada məskunlaşan insanlar həmin dövrdə mənzil növbələrində idilər. Zavodların, fabriklərin nəzdində binalar inşa olunurdu ki, həmən işçilərə verilsin. Nə olurdu? Əli Kərimin başçılıq etdiyi komanda həmən o mənzil fondunu, təsəvvür edirsiniz, məşruqələrinə paylayırdılar. Onlar imkan vermirdilər ki, xalq bəlkə öz evinə getmək istəyir, öz evini almaq istəyir. Amma bugünə qədər üstünün nə qədər keçib, artıq 30 ilə yaxın vaxtdır. İnsanlar bugün Əli Kərimin həmən o məşruqələrinə payladığı evlərin acısını çəkir, yataqxanalarda yaşayırlar. Bəs bu faktları hara qoyaq biz? Yəni, bütün bunlardan çıxan nəticə nədən ibarət edir? Bunlar idarəçi olmayıblar. Bunlar dövlət təfəkkürünə məxsus qruplar olmayıblar. Bunlar ümumiyyətlə siyasi elitaya yaxın durmayıblar. Bunların vəziyyəti, necə izah edeyim sizə, küçədən birbaşa gəlib kresloya oturmaq kimidir. Ötən gün mətbuatda çox yaxşı bir yazı yazılmışdır. Təsəvvür edin, bir epizod canlandırılır. 1992-ci ildə, may ayında hakimiyyət zəbt olunur. Təsəvvür edin. Bir cavan oğlan Bakı şəhərinin rayonlarının birinin icra hakimiyyətinə daxil olur. Əlində də silahı və deyir ki, burada icra başçısı mənəm. Artıq icra hakimiyyəti mənimdir. Deyir, daxil olur icra hakimiyyətinin otağına, icra başçısının otağına. Əyləşir, bir saatə yaxın əyləşir. Bir saatdan sonra çıxandan sonra təxminən deyir, əyləşdiyi müddətdə bir qutu siqaret çəkir. Həmən siqareti isə siz təsəvvür edin ki, atır, o vaxtı deyir, icra başçının otağında, həmən icra başçının otağında İravan xalçası var idi, qədim xalçalardan idi. Atıb onun üstündə söndürürmüş. Və sonra durub, iri addımlara deyir, otaqdan çıxmaq istəyir, katibə soruşur ki, hara gedirsiniz bəs siz? Deyir ki, gedirəm köşkdən anama zəng eləməyə, rayona. Katibə də deyir ki, siz icra başçısınız, sizin hökumət, dövlət telefonları əlinizin altındadır. Götürün bir yığın ananızda buradan danışın. Bax, bunlar bu səviyyədə olublar. Bunlar küçə adam olublar. Bunlar bilmirdilər hakimiyyət nədir, dövlət nədir, dövlət necə idarə olunmalıdır. Gəldilər elə bir vaxtda bu xalqın başına bəlalar sarıblar ki, bunlar. Bugün də bunların acılarını biz çıxara bilmirik canımızdan. Bugün də problemlərdən can qutara bilmirik. İndi mən rejissordan xahiş edəcəm, o zaman prezident olmuş bu Əbülfəz Elçibəyin iki kadrını göstərəcək. Və o zaman tamaşaçılarımız biləcək ki, bunların bugün doğrudur, insan olaraq yaxşı insan idi. Amma bugün demokratik lider, dövlət başçısı kimi belə təqdim etmələrinin yalandan ibarət olduğunu bir daha görəcəklər. Xahiş edirəm, zəhmət olsa rejissor olmasa həmən kadrı verərdi. Kardeşler, bir dakika kulağı alsın, ben bir sözümü deyim. Bircə dəqiqə, bircə dəqiqə. Kardeşler, kulağı alsın, ben bir iki tane söz deyim. Bana göre ne tane, ağla batandı ya yok. Я говорил с господином Ельциным. У нас много единых целей. Так, например, мы решаем вместе вопросы бывшей советско-иранской границы. Сейчас у нас установлен совместный надзор. Что касается границы с Россией, то мы не хотим установления режима государственной границы. Bu iki məqamdan nə görür bizim tamaşaçılarımız? Çox diqqətlə baxıb təhlil etsinlər özləri üçün. Birincisi, 1988-ci ildə meydan hərəkatı olur. Azərbaycan xalq cəbhəsi hələ formalaşmamışdı. Əbülfəz Əliyev kimi təqdim olunur, çıxır kütlə qarşısına. Kütlə necə qarşılıq olunur? Üzərinə siqaret atır, fitə basır, səs-küy salır. Bu adam xahiş edir ki, bir dəqiqə susun, mən sözümü deyim. Çox maraqlı bir tendensiyadır. Necə oldu ki, bir ildən sonra o gəldi, Azərbaycan Xalq Cəbhəsi partiyasının, daha doğrusu Xalq Cəbhəsinin sədri oldu. Ətrafına da Əli Kərimli ki, adamları yığdı. Necə oldu axı bu? Düşüncücü məsələlərdir. Çox. Və növbəti kadr 1992-ci ildə. Bu dövlət başçısıdır. Bu deyir ki, biz İranla sənədə imzalamışıq, sonra da parafinləmişik. Və yəqin ki, bu sənəd yəqin ki, benzindir, dizeldir ki, buna kimyəvi maddə qatıb, bunu parafinləşdirirlər. Burada növbəti məsələ ondan ibarətdir ki, deyir ki, biz Rusiya ilə Azərbaycan arasında sərhəd rejiminin olmasını istəmirik. Bunu da bizim tamaşaçılarımız, izləyicilərimiz çox yaxşı təhlil etməlidirlər.
Necə istəmirsən ki, sənin Rusiya kimi dövlətlə sərhədin olsun? Halbuki sən bilirsən ki, 1920-ci ildə Ruslar həmin sərhəddən girmişdilər. Bəli. Və Azərbaycan Xalq Cümhuriyyətini süquta uğratmışdılar. Bunun təhlilinin nəticəsini mən bir iki məqamı demək istəyirəm, qalan tamaşaçılarımız özləri bəlkə də araşdırıb taparlar. Həmin dövrdə onların bir müdafiə naziri var idi, Rəhim Qazıyev. İndi onun da kadrına baxacaq. Rəhim Qazıyev Əbülfəz Elçibəyi devirmək üçün Ruslarla razılığa getmişdi. Söhbət o zamandan gedir ki, 1992-ci ilin avqust-sentyabr aylarında artıq Ermənistan demək olar ki, cəbhədə dağıdılmışdı könüllərinin hesabına. Və o zaman Rəhim Qazıyevlə danışıqlar gedir. Hətta indi təqdim edəcəyimiz kadr da siz özünüz görəcəksiniz ki, Rəhim Qazıyev durub prezidentin yanında deyir, lazım olsa hakimiyyət əlimə alacaq. Xahiş edirəm, zəhmət olmasa həmin kadrları verək. Qüvvələri, zavodda təmir olunan gedib hərbi texnikanı gözləyir, hansı ki orada cəmaat 33 gündə gözləyir. Əmirallardan, müğənnidən dəstələr çıxıb gəlibdir bura. Laçından çıxıb gəlibdir bura. Bizim torpağımız oradadır. Qeyrət meydanı oradadır. Mən nə səhər saxlayım onu? Büyünləri söz çıxardırlar, mən hakimiyyəti götürmək istəyirəm. Canım mənə heç nə lazımdır. Mənə heç nə lazımdır, inanın Allaha. Amma belə getsə, mən hərbi vəziyyət elanlayıb özümlə başçılıq eləyəcəm. Mən sizə deyirəm, bir dəqiqə sakit olun. Sakit olun. Amma Azərbaycan xalqəndir, mövzəm hər yerdən danışma, dayan. Laçın əldən gedir, nə ilə saxlayın? Ənə hərbi səfərbərliyi, orada olanlar, orada dayanır ki, hərbi səfərbərliyi elan edeyim. Gülləri indiydi, mən indi sizə deyirəm. Sabah saat 12-yə kimi vaxt verirəm. Əgər oldu, olmadı, olmadı, gəlib sizin yanınızda beynimə bir dənə güllərin çağı, burada da yıxılacam. Bu ölkənin müdafiə naziri idi. Xalq qarşısında çıxış edir. Özdə elə bir vaxtda çıxış edir ki, torpaqlarımız işğal olunur. Şuşa artıq işğal olmuşdu, Laçının işğalına bir neçə gün qalmışdı. Çünki artıq elə bir vəziyyət yaratmışdılar. Özü ifadə edir ki, Laçından deyir, qoşunlar çıxıb Bakıya gəlib. Niyə? Sən müdafiə naziri olaraq, deməli, yerində deyilsən. Və hətta hakimiyyət prezident yerində deyil. Dövlət strukturlarına oturanlar da yerində deyillər. Yəni, siz dövlət idarə etmirdiniz. Siz konkret xaos yaratmaqla məşğul idiniz. Və Pilus bu adam sonda gülməli bir söz deyir. Sizə deyib, bir gün vaxt verirəm. Gəlib beynimə gülləni çaxacaq. Üstündən 30 ilə yaxın vaxt keçib. Bu hələ də beyninə güllə çaxmayıb. Amma bunun əvəzinə kürəkəni hər gün başına vurur. Kesin də bir şəkilini də yaymışlar. Kürəkəni başına vurub partlatmışlar. Axı, bu cür dövlət idarə etmək olmur. Bu günləri istər Azərbaycan Xalq Cəbhəsi olsun, istər Milli Şura olsun, Əli Kərimli, Cəmil Həsənli, onların o sosial şəbəkə resursları, ruporları. Belə bir təbliğat aparırlar ki, 1992-ci ildə ən demokratik quruluş var idi, respublika var idi. Güya iddia edirlər ki, xalq bunları hakimiyyətə gətirmişdi. İndi rejissorumuzdan xahiş edəcəyik. Onların hakimiyyətə necə gəlməsinə bağlı kadrlar var. Bugün də bunu cəmatımız görməlidir. Bəli, o keçmişi göstərmək mütləq lazımdır. Əlbəttə ki, bax, məqsəd nədən ibarətdir? İndi göstərəcəyik o kadrları. Məqsəd nədən ibarətdir? 1993-cü ildə Ulu Öndər Heydərov hakimiyyətə gələndən sonra bu proseslər demək olar ki, bitdi. Artıq inkişafa doğru başladıq addımlamağa. 1993-cü ildə, 1992-ci ildə, hətta 91-90-cı illərdə anadan olan, bugün artıq gənc olan, 27-30 yaşında gənc olan şəxslər həmin dövrdə baş verənləri bilmirlər. Razıyam sənə. Və sonrakı illərdə hətta doğulanları qeyd edə bilər. Onlar gözlərini açandan, bax, misal üçün götürək, 1993-cü ildə anadan olan uşaq, 1999-2000-ci ildə məktəbə gedirdi. Həmin şəxs 2010-cu ildə artıq universitetə daxil olanda zaman o zaman deyildi. Parta o parta deyildi. Oturduğu stol o stol deyildi. Yazdığı yazı lövhəsi o yazı lövhəsi deyildi. Oxuduğu o məktəb həmin o məktəb deyildi. Bax, bugün tamamilə real vəziyyət başqa cürdür. Gözünü açıb gənc kimi yetişmiş həmin gənclər, hansı ki 92-93 görməyiblər, onlar elə başa düşürlər ki, elə bu cürdə olub. Bəli. Hər şey elə hazır vəziyyətdə bəli, olub. Bəli, elə bu cürdə olub. Və düşünürlər ki, bizdə hadisələr belə bilinib, düz xətt üzrə gedib. Xeyr, elə deyil. Bizim enişimiz də olub, bizim yoxuşumuz da olub, bizim qalxmışımız da var bugün.
və bundan sonra çalışmalıyıq qalxaq. Amma nəyə? O tarixi yaddaşımızı, milli yaddaşımızı yaddan çıxartmamaq şərti ilə. Rejissordan xahiş elə, həmən o hakimiyyətə gəlmək nəvəli kadrları versinlər. Baxın, bu həmən kadrlardır. Bunu hakimiyyətə gəlmək deyə, yoxsa zəbt etmək deyə. Bayıq sağ olun. Söhbət ondan gedir. Siz hakimiyyəti zəbt eləmişsiniz. Və sonradan seçki keçirilib, seçkini də saxtalaşdırmışsınız və deyirsiniz ki, ən demokratik seçki keçirilib. Yəni, bunu demək üçün insanda ən azı bir balaca abur həyə olmalıdır ki, mən xalqa yalan danışıram. Axı, faktlar var. Səni bu faktlar bütün sözlərini inkar edir. Bu mənada düşünürəm ki, gəncliyimiz gələk yaddan çıxartmasın bu məsələləri. Bir də xüsusi məqam olaraq qeyd eləmək istəyirəm. Sosial şəbəkələrdə həmən dövrdən çıxmış adamlar bugün də eyni təfəkkürdədirlər, eyni düşüncədədirlər. Bugün də çalışırlar ki, Azərbaycan cəmiyyətinə həmən o 1992-93-dəki separatizm, etnik egoizm xüsusiyyətlərini yenidən beyinlərə salsınlar. Ötən dəfə baxırıq ki, Sevinc Osman qızı və cəbhəçilər bəhbəhlə Bakılılar günü qeyd edirlər. Bu nə deməkdir? Onlar Bakı şəhərinin gününü qeyd edə bilərik. 1918-ci il sentyabr 15-i. Bəli. Xalq olaraq qeyd edərik. Azad olunma vaxtımızdır. Və yaxud da ki, hansısa bir şəhərin yaranma vaxtı, misal üçün Sumqayıt şəhərinin yaranması ilə bağlı qeyd edə bilərik. Amma Bakılı günü kimi qələmə verib onu qeyd etmək, bu faktiki olaraq separatizmin toxumlarını yenidən səpmək deməkdir. Onda belə çıxır ki, Azərbaycan 70-ə yaxın belə deyək, xalqdan ibarətdir. Düzdürmü? Hərəsi dursun desin ki, bizim bir günümüz var. Bunun sonu hara gedib çıxardacaq? Bax, 1992-ci ildə Əlikən Hümbətov Cənubda özünə bir dövlət yaratmaq istədi. Eyni ilə bax, bu cür toxumların nəticəsində şimalda sadvalçılar, başqa ərazilərdə başqa millətlər, bax, bütün bunların hamısını bizim gənclik gələk unutmasın. Və biz bu kadrları ona görə göstəririk ki, bir daha görsünlər ki, həmin dövrdən təbii ki, sən qeyd etdin, çox haqlı qeyd etdin ki, 90-da, 91-də, 92-ci ildə, hətta 94-cü ildə doğulanlar belə o illəri xatırlamırlar və sonrakı illərdə də doğulanları da qeyd etsək, ona görə bunu tez-tez göstərmək lazım və insanlar bir daha deyək ki, o tarixə dönərək, ondan bir dərs alaraq bu günümüzə deyək ki, inkişafı ilə bağlı məsələləri həqiqətən fərqli düşüncələrdən reallaşdırmağa çalışsınlar. Amma bir məsələyə toxunmaq istəyirəm. Biz qeyd etdik olan hakimiyyəti zəbt etməsi ilə bağlı məsələləri və digər ondan gələn irəli məsələləri. Ancaq bir məsələ var ki, son olaraq Milli Şuranın bir videosu yayıldı. Sən də bunu müşahidəsən və hətta bir xeyri müzakirələrə səbəb oldu və orada mənim bugün onların mahiyyətini deyək ki, təsdiq edən çox gözəl bir fakt var. Qənimət Zahidin dilindən səsləndi ki, biz hökuməti şərləmək üçün çalışırıq. Təklif edirəm həmin kadrlara baxaq və sonra müzakirəmizi davam etdirək. Məsəl üçün, bunlar, biz adama 300 manat deyirdik, dəyər və elə deyirdik. İndi o rəqəmi 500-ə də qaldırmaq olar. Nəyə görə bunu deyirik? Verməyəcək bilirik. Ancaq biz bunu deməliyik ona görə ki, bu Təbii deməliyik, əlbəttə deməliyik. Bəli, biz deməliyik ona görə ki, xalq da görməlidir ki, biz həqiqətən də bu xalqın qayğısını çəkirik. Onun qeydinə qalırıq. Həm köhnə deməli tələblər, həm də yenilik. Reallaşdırma məsələsi ilə bağlı, Rahim bəy, xahiş edirəm, sus. Bütün zahiri görkəm. Səçi yoxdur, ona görə. Ən azı, yəni rəqəmlərdə biraz diqqətli olur. Azərbaycanda devalvasiya 2015-ci ilin fevralın 21-də və dekabrın 21-də olub. Sən dedin ki, bu gün Emin Əhməd bəy onun verilişi aparanda, mən vaxt tapdım, biraz baxdım. Sən dedin ki, 2014-2015-də Emin də fikirləşdi ki, da bu böyük adamdır, bu da səhv eləməz. Yox, mən dedim 2014 idi, 2015 idi, nə öyle, o vaxtlarda bir devalvasiya olur. Bu da təkrarladı da. Bizim işimiz hökuməti şərləməkdir. Rabil,
bu məsələnin üzərinə qayıdacağım şəhərə mənə bağlı. Bir şey fikir verdin, bilməm, sənin diqqətini cəlb etdi. Orada Qərimiz Zahidin deyək ki, xanası qara fondaydı və mən belə Əli Kərimi də yazılmışdı bəli, sol tərəfdə. Və Əli Kərimin bu pandemiya dövründə xüsusilə o kampaniya apardığı məsələləri internet plakadası ilə bağlı. Məsələn, belə görünür ki, Əli Kərimin orada gizli şək sadəcə səsi dinləyir, göz görüntüsünü görmür. Bu da çox maraqlı bir faktdır. Mən deyək ki, üzərinə deyək ki, deməliyəm mütləq bundan bağlı məsələlər. O ki, qaldı, biz qeyd etdik əvvəldəki hökuməti şərləməklə bağlı məsələləri. Təbii pandemiya şəraitində bu şərləməkləri əvvəl bir idisə, indi 3 qat artırıblar. Çox sürətli şəkildə bir şərləmə kampaniyası aparmağa cəhdlər göstərirlər həm də. Və sonuncu olaraq Əli Kərimlinin bir statusu var idi. Orada da yenə qeyd edildi ki, artırılmalıdır, filan qədər pul verilməlidir, neynəməlidir. Yəni, bu video artıq onların deyək ki, dediklərinin üstündən bir xətt çəkir və məqsədlərin həqiqətən deyək ki, xalqa yanmaq, xalqın halı ilə maraqlanmaq, onların deyək ki, xoşgüzaranı ilə deyək ki, hər hansı bir deyək ki, mütləq bir hərəkət etməyə hesablanmayıb, sadəcə öz şəxsi maraqları və ən əsası hökuməti şəlləmək, özləri dediyi kimi. Bəli, bəli. Davam edəyək istəyən bu mövzu ilə bağlı. Əslində, bu Milli Şuranın bu videosuna doğrudur, bir çox şəxslər indi gülmək üçün baxırlar. Çünki ən azından onlar belə deyək ki, özlərini siyasətçi kimi deyil, küçə adamı kimi aparırlar. Bir-birindən səviyyəsiz zarafatlar edirlər, bir-birini təhqir edirlər hətta. Amma bu məsələyə ciddi kontekstdən baxıb 3 məsələni çıxartmaq ortaya olar. Birinci məsələ orada Koordinasiya Mərkəzinin üzvü Vahid Məhərrəmlinin sözüdür ki, deyir, Əli bəy dediyi kimi 300 manat deyil, yəni 500 manat tələb edir. Yəni o söhbət güya xalqa bu məsələdə bunlar 500 manat tələb edirlər ki, xalqa pul verilsin. Və sonda nə deyir? Bildik ki, verilməyəcək, onsuz da. Gəlin bunu eləyək ki, xalq görsün ki, biz həqiqətində bunların deyir, qeydinə qalırıq. Yəni, bir növ xalqı bunlar ələ salıblar. Yəni, boş-boş iddialarla çıxış eləyəcəyik, boş-boş tələblər irəli sürəcəyik. Sizi yox, özümüzü düşünmüş olacaq. Bu mesajı çatdırmağa çalışıb insanlara ki, və bu səhvi də bıraxıblar. Növbəti məsələ, qeyd etdiyim kimi, fikir verirsiniz, Gültəkin Hacıbəylidir, Rahim Hacıyevdir, Vidadimir Kamaldır. Bunlar bir-birindən zarafat edirlər, təsəvvür edirsiniz. Və Gültəkin deyir ki, bunun saçı yoxdur. O biri deyir, biri keçəldir, buna simpatiçdir, yaraşır buna bir keçəllik. Bütün bunlar hamısı ara söhbətlərdir, küçə söhbətlərdir. Bir sözlə desək, qeybətdir. Bu siyasət deyil, bu Milli Şura adlanıb xalqın maraqlarını təmsil edən dediyiniz o qurumun səviyyəsi bax bundan ibarətdir. Bundan o tərəfə keçmir. Xalq necə inansın, necə dəstək versin, bax belə bir səviyyədə olanlara. Son videoları ümumiyyətlə deyək ki, fəaliyyətlərin üzərindən demək olar ki, bir xətt çəkib olduqca mənasız işlərlə məşğuldurlar və həqiqətən bu şərləmə söhbəti xalq bir daha bunu görür və bəli, deyək ki, bəlkə də haradasa, kimlərsə inanmaq istəyərdirsə, onların da deyək ki, gözlərin qarşısına pərdəni bir növ qaldırmış oldu bu video. Və həmən videoda sonda görürsünüz ki, Qənimət Zahid etiraf edir ki, bizim işimiz hakimiyyəti şərləməkdir. Yəni, açıq şəkildə mesajını bildirir. Əslində, Qənimət Zahid bu ifadəni işlətməklə həm özlərinin fəaliyyətini ifşa edir, həm də fevral ayından bugünə qədər, pandemiya dövründə mən danışıram, hələ ondan əvvəlkini saxlayıram. Pandemiya dövründə xalq üçün dırnaq arası, xalq üçün tələbləri, hakimiyyət əleyhinə yönələn belə deyək, təxribatlar hər birinin şərləməkdən irəli gəldiyini bir növ etiraf edirlər. İndi siz təsəvvürün biz baxaq bir-bir. Fevral ayından başladılar, ilk növbədə 190 manat məsələsində şərləmə ilə məşğul oldular. Sonradan isə bu alınmayandan sonra növbəti məsələdə əf məsələsini başladılar şərləmə belə deyək, komponentinə çevirməyə. Bilirsiniz ki, Prezident İlham Əliyevin tapşırığı ilə, sərəncamı ilə 65 yaşdan yuxarı olan adamlar əhv olundular ki, onlar həbsxanada bu koronavirusa yoluxub belə deyək, ölməsinlər. Daha çox onlar azadlıqda olsunlar, şərti azadlıqda olsunlar və xəstəlikdən qorunsunlar. Sonradan gördülər ki, bu da alınmır və keçdilər bilərəkdən karantin qaydalarını pozub 5-3 dənə cəhbəsini bilərəkdən həbsə atdırıb koronavirus məhbusları adlı şayələr yaymağa, təbliğatı aparmağa. Amma sonradan bunların qarşısına faktlar, argumentlər qoyuldu ki,
təxminən bir gün ərzində, iki gün ərzində 150-160 adam karantin qaydasını pozub və cəzalanıb. Birinə maddi cəza veriblər, birinə isə belə deyək də, inzibati qaydada həbs olunublar. Amma bu o demək deyil ki, bütün bunların hamısı cəbhəçidir və bütün bunların hamısı koronavirus məhbuslarıdır. Demək bu məsələ də alınmadı, şər olduğuna görə alınmır bunlar. Heç birinin hüquqi və faktoloji əsası yoxdur. Və siyasi baxışlarına görə olan bir məsələ deyil bu. Yəni, ümumi karantin rejimində uyğunluq, bütün vətəndaşlar, yəni siyasi baxışlarından bəli. Ölkələr var ki, bugün Avropadır, bunlar Avropanı demokratik ölkə hesab edirlər. Elə Amerikanın özünü götürək. Karantin qaydasını pozan şəxslərə 6 aydan 2 ilə qədər həbs düşür. Belə çıxır ki, onlarda da antidemokratik fəaliyyətdir bu. Xeyr, bu sadəcə olaraq xalqı bu bəladan xilas etmək məsələsidir, qurtarmaq məsələsidir. Növbəti məsələ, bəlkə qeyd etdiyiniz kimi, blokada məsələsi. Açıq şəkildə görsənir ki, keçirilən... Qənimət ilə Qarabağdan bəli, bəli, keçirilən bəli, Zoom iclasında Əli Kərimli orada iştirak edir. Düzdür, görüntüsünü bağlayıb, Zoom'da belə bir funksiya var. Özünün görüntüsünü bağlayır, amma səsi eşidilir və öz sözünü də deyir. Belə bir funksiyası var, Qənimət Zahid kimi. Və əlbəttə ki, bütün bunlar hamısı bir şərdən ibarətdir. Nə blokada? Blokada olsaydı, Əli Kərimli təsəvvür edin ki, gündə ən azı öz səhifəsində 4-5 paylaşım edir. Ən azı həftədə, 2 dəfədə bu adam müsahibə verir. Necə olur bəs blokada? Blokada olsaydı, əlbəttə sənin yeməyə içməyin olmazdı. Amma hər bir şəraitin var sən. Müsahibə verməkdən tutmuş post yazmağa qədər. Hər bir şəraitin var. Bəli. Bundan yanaşı, təsəvvür edin ki, bunlar sərhəd məsələsində də şərləmə işinə keçdilər, hakimiyyət əleyhinə. Kürt çayının quruması məsələsini belə hakimiyyətlə əlaqələndirdilər. Təsəvvür edin, yəni bu qədər düşüncəsizlik və səbatsızlıq məsələsidir. Və bütün bunların forumda əlbəttə ki, sonradan yapışdılar cərimə, maska məsələsindən. Bütün bunların hamısı, yenə dediyimiz kimi, Qənimət Zahid etiraf edir ki, biz hakimiyyəti şərləyirik. Xalq bunu bu cür qəbul etməlidir. İctimaiyyət bu cür başa düşməlidir. Baxın, bir məqamı deyəcəm. Elə də başa düşülər, Ramil. Bir məqamı deyəcəm və rejissordan da xahiş eləyəcəm. Bu günə qədər, fevral ayından bu günə qədər, istər Əli Kərimli olsun, istər Milli Şuranın, o Koordinasiya Mərkəzinin üzvləri olsun, xüsusilə də, Gültəkin Hacıbəli ilə İbrahim İbrahimli. Bunlar koronavirusun zarafat olduğunu, koronavirus adlı pandemiyanın olmadığını, bunun güya korrupsiya və pul yuma mənbəyi olduğunu, siyasi təzyiq aləti olduğunu iddia edən paylaşımlar paylaşırdılar. Canlı yayımlarda gülərək danışırdılar. Amma iki gün bundan qabaq onların paylaşımları oldu. Mən rejissordan xahiş edəcəm, onları kadr arxası versinlər, zəhmət olmasa, yəni göstərək. Gültəkin Hacıbəli artıq etiraf edir ki, qohumları arasında COVID-ə yoluxub ölənlər var. Eləcə də İbrahim İbrahimli. Görürsünüzmü? Bəli. Artıq bu şəxslər özləri etiraf edirlər ki, bu virus var. Bəs niyə görə 3 ay, 4 ay bu insanları aldadıb küçələrə saldınız? Bugün pandemiyanın bu qədər dinamika şəraitində artması, insanların bu qədər yoluxması əsas səbəbkarlarından biri sizsiniz axı. Fəaliyyətlərindən irəli gələn məsələlər də var. Bəli, bugün siz etiraf edirsiniz ki, sizin qohumlarınız da ölür. Bəs yox idi virus. Bəs bu pul yuma... Cəfəçi bu müddətdə onu təbliğatına apardılar, amma sən əvvəlcən qeyd etdin onu, bəli. Bəli, bax, bugün bütün bunların hamısını, bunlar artıq acısını çəkirlər və daim də çəkəcəklər. Bu, bilirsiniz nədən irəli gəlir? Mən rejissorumuzdan xahiş edəcəm, bizim bir dənə kadr arxası kadrımız var, Əli Kərimli Cəmil Həsənlinin. Bunların siyasət dedikləri, bax, bunlar ibarətdir. Göstərsinlər, tamaşaçılarımız da görsünlər. Güya Əli Kərimi 1992-ci ildə dövlət idarə edirdi. Bu yatırdı. Cəmil Həsənli güya bugün alimliklə məşğuldur. Canlı yayında yatır bu adam. Bu insanların işi yüzü ilə yatmaq olub da. Bu dövlət idarəçiliyi olmayıb ki. Bugün də durub xalqın qeydinə qalsınlar. Xalqı düşünsünlər. Söhbət bundan gedir evin. Əslində mən məsələni yekunlaşdıraraq istərdim ki, bir məsələyə toxunum. Bütün bu şərləmədir, bütün bu təhqir məsələsidir, hakimiyyəti böhtanla üz-üzə qoyma məsələsidir, xalqı aldatmaq məsələsidir. Bütün bunları çox yaxşı bir şəkildə Qənimət Zahidin doğma qardaşı Mircə Sakit ifçəyliyib. Bununla bağlı kadr var. İcazə versəz, rejissor bunu göstərərdi ki, tamaşaçılarımız bir daha görsünlər, söhbət nədən gedir.
müxalifətin günahı çoxdur. Həddindən artıq çox. Özlərinlə bir-birinə düşmən kəsilən müxalifət o müxalifət deyil, o misyonerlərdir. Onlara mən misyonerlər verəm artıq o dostlarıma. Siz üzərinizdə misiya götürmüşsünüz deməli. Yəni bu hakimiyyətlə və davandağına gedəsiniz axıracaq. Sən özün müxalifət içində avtoritarizm yaratmışsan. Sən vətənpərvər yox, bəyfərvər yaratmışsan. Sən vətənpərvər aynı şeydir. Sən 27 ildə bir partizan yaratmışsan, mən müxalifət. Yox, vətənpərvər yox, bəyfərvərlər də orada. Başqa ikinci məsələləri məndən. Bura Cəmil Həsənli, 2005-ci ildə Cəmil Həsənli Əli Kərimlinin, AXCP sədri Əli Kərimlinin muavini idi. Və 2005-ci ildə parlament seçkilərində də onun qarşısına şərt qoydular. Dedilər ya mandat, ya cəhbər. O da mandat üstünü tutdu, çıxı getdi. Qutardı. Bu yaxın keçmişdir. Amma sən professor, qoca yaşında bu hərəkət edəndə sən cocuq deyildin. Sən artıq professor titulu almış adam idin. Sən öz məhkürənə əvvəlcə xəyanət edib, sonradan təzədən gəlib indi cəmatən nə nağıl oxuysan. Milli Şura adlı şey, Milli Şura cəhbər edəkdir. Yedəyir, əsən yolu tərəzidə. Bax, elə bir şey. Yəni, bunlar provokatorluq edirlər əvvəlcədə. O, and olsun, bax, biraz deyibək kimi çıxmasın demək. O, bir dəfə Milli Şura haqqında satirik bir yazı yazmışdı, bir neçə əlbundan da var. Hörmətli Eldəniz Quliyev girdim mənim haqqımda 3 gün durmadan söhüşlər, təqdimlər yazdı. 3 gün. Olan sahib kərim, nədir o cəhbəlçi, Əli Kərimin müşaviri idi. Şeydə qurultayda namizətliyi vermişdi cəhbət sədirliyinə. Vay dedə var, cəhbətçilər onu yoruq qaza döndərdilər. Nə günə qurdular, yandı, başını götürdü qarşı. Çünki sənin yanlış siyasətin ucubatından minlərlə insanlar əzab çəkirlər. Həbsxanalara düşürlər, ailələr az qalır, pulsuz, parasız qalırlar. İlləri gedir, Mirzə bəy, illəri gedir. İllər ömrü gedir. Mən ömrüm boyu and olsun, məsəl üçün, bax, xalqa nökər olmağa hazıram, təxr eləyərəm. Amma oğlum, eyim yoxdur, hər kəsdə, çox adam da onu istəyər. Amma sən axı siyasi lidersən, axı insanlar əzab çəkirlər sənin yanlış siyasətin ucubatından. Sən nə didirsən bir-birini? Sən orada deyə bilmirsən öz tərəfdaşlarına. Götürüb telefon edə bilmirsən, sən axı rayon şöbələrin var, nə bilir, müşavirlərin var, bunlar nə işlə məşğuldur? Sən onlara deyə bilmirsən mi? Tapşır sosial şəbəkələrdə bir-birinə atışmasınlar. Niyə demirsən? Və sən dövlət başçısı olmalı istəyirsən abi. Sən dövlət idarə edəcəsən. Belə görünür ki, Əli Kərimi trollarını idarə edə bilmir. Dövlət idarə etmək o yana qalsın. Bu Mirzə Sakitin dediklərindən belə bir nəticədə həm də çıxartmaq olar eyni zamanda və həm də biz bir neçə verilişdə artıq deyirik və uzun müddətdir bu, yəni müxtəlif media orqanlarında və yaxud da ki, sosial şəbəkə paylaşımlarımızda eyni zamanda bu məsələləri gedirik və Mirzə Sakit artıq bir daha onun deyək ki, təsdiqə edən bir fikirlərini səsləndirdi, qeyd etdi ki, yəni Milli Şura adlı bir təşkilat yoxdur, yələ yedəyində. Pərsək sözü vabşı çox gözəl verir, yerinə düşdü. Bəli, bəli. Sən davam eləmək istəyirsə, buyur bundan bağlı. Qısa, yəni, bildirək, yəni, Mirzə Sakitin dediklərini atıq tam hər şey aydındır ki, Milli Şura həqiqətən də Azərbaycan Xalq Cəbhəsi Partiyasının yedəyidir, bir, belə deyək, filialıdır, bir qoludur. Əli Kərimi də bugün öz trollarına cavabdeh ola bilmir. Qarşısında çıxan adamı da əzir, onu təhqir etdirir, yolundan, belə deyək, azdırır və bütövlükdə götürdükdə Əli Kərimi də satqın imiş, Cəmil Həsəni də satqın imiş. Bunu Qənimət Zahidin qardaşı deyir. Yəni, bundan da böyük etiraf ola bilməz. Amma bir məsələ də var. Əgər bir insana qarşı öz, deyək ki, komandası daxilindən desək də, yəni bir qədər komanda sözü necə yerinə düşür bilmirəm burada. Yəni, öz olduğu düşərgə tərkibində olan insanlar belə onun ifşa edirsə, onun haqqında mənfi fikirləri səsləndirirsə, deməli, bu həqiqətən də pisdir. Və tənqidlər, deyilən sözlər reallıqdır. Xüsusilə indi orada qeyd etdi ki, insanlar həbsxanalara düşürlər. Yəni, çox güman ki, Mirzə Sakit özü də mühacirətdədir və o mühacirlərlə bağlı məsələlərdə nə kifayət qədər məlumatlıdır ki, insanlar hansı yollarla oraya getmək istəyirlər və gedirlər hətta. Yəni, buradakı o şəbəkələşməni kifayət qədər mən düşünürəm ki, yaxşı bilir və yaxşı olardı ki, onunla bağlı da bir deyək ki, fikirlərini söyləsə maraqlı olar bizim üçün də, həm də cəmiyyət üçün bir daha bəli, deyək ki, aydınlıq gələr ki, bu koronavirus məhbusları və ya dırnaq arası siyasi məhbuslar məsələlərinin elə-belədən gündəmə gəlmir və bunlar məqsədli şəkildə bir planın tərkib hissəsidir və mərhələ-mərhələ
Belə desək də, Əli Kərimin pulu qurtardıqca daha da şiddətlənir. Çox aldıqca bir qədər sakitləşir və müxtəlif yollar gedirlər. Ramil, bir məsələ də oldu ölkə gündəmi ilə bağlı məsələlərdə. İstəyirəm sonuncu məsələyə ona da toxunaq və artıq kifayət qədər bir söhbətimizi aparıb verilişimizi yekunlaşdıraq. Kür çayının quruması ilə bağlı məsələlərdə xüsusilə daha çox sosial şəbəkələrdə müraciətlər oldu və müzakirələrə səbəb oldu. Təbii burada sadə vətəndaşların deyək ki, halına, halı ilə bağlı məsələlər, ekoloji məsələlərlə bağlı real rəylər də oldu, real belə deyək ki, faktlarla deyilən sözlər də oldu. Ancaq bir də var ki, bu məsələdə manipulyasiya edib yenidən o qeyd etdiyimiz koronavirusdan necə istifadə etmək istəyirlər. Şərləmə məsələsi. Bəli, şərləmə yenə də gəlir şərləmə məsələsinin üzərinə. Gür çayının quruması ilə bağlı məsələlərlə ətrafında bir manipulyativ addımlar atmağa çalışdılar. Bax, bunlar necə qiymətləndirir? Necə müşahidə etdiyimiz son günlər baş verən o Kür çayı ətrafında polemikalara və paylaşımlara? Elə bir coğrafiyada yerləşirik ki, həqiqətən də su ehtiyatımız azdır. Bizim xüsusilə də nəzərə alın ki, Dağlıq Qarabağda gedən müharibələr çox mənfi təsir göstərib bu məsələyə. Çünki bilirsiniz, Qarabağ və ətraf İçməli Aran su qaynaqları bəli, Aran rayonlarında su varma sistemi sərsəng su anbarından olurdu. Bugün ermənilərin nəzarətindədir deyək. Çox böyük bir su anbarıdır. Təxminən 506 min kub metr ehtiyatı var onun. Bəlkə də indi çoxala da bilər, azala da bilər, bilmirəm. Amma istənilən halda bu su ehtiyatıdır. Bizim üçün suvarma üçün lazım olan, içmək üçün lazım olan su ehtiyatımız idi. İndi bugün reallıq ondan ibarətdir ki, Kür çayından da daha çox istifadə edirik bu içməli su məsələsində. Amma nəzərə almaq lazımdır ki, bu çaydır. Təbii yolla formalaşmış bir su ehtiyatıdır. Bu, üç ölkədən keçir. Türkiyədə bunun mənbəyi formalaşır, Gürcüstandan keçir və Azərbaycana gəlir, Xəzər dənizinə tökülür. Təbii hadisələrdən irəli gələrək, biz son 10 il ərzində mütəxəssislərin də rəyinə baxsaq, görəcəyik ki, iqlim dəyişmələri, qlobal istiləşmə sözün həqiqi mənasında su ehtiyatlarını tükədir. Buxarlanma, suvarma üçün daha çox su ehtiyatının lazım olması və digər proseslər buna təsir edir. Eyni zamanda nəzərə almaq lazımdır ki, bu Kür çayının suyu niyə azalır? Bir, bu mənbəni Türkiyədən götürür, gəlir. Düzdür mü? Türkiyədən götürərkən türkülər belə deyək də, öz torpaqlarını suvarmalıdırmı? Əkməlidirmi? İçmək üçün istifadə etməlidirmi? Mən bildiyim son məlumata görə Türkiyədə artıq 10-a yaxın su anbarı var Kür çayının üzərində. Eyni zamanda su elektrik stansiyası da var Kür çayının üzərində. Eləcə də Gürcüstanda eyni vəziyyətdir. Gürcülər son 5 il ərzində 3-4 belə deyək, əlavə su anbarları tikiblər Kür çayının üzərində. Yenə də su elektrik stansiyası tikiblər. Hətta demək olar ki, Azərbaycanlılar yaşayan bölgənin bütövlükdə əraziləri su təminatı Kür çayının hesabına həyata keçirilir. Eləcə də torpaqların suvarılması. Gürcülərlə ermənilərin müştərək tikdiyi su anbarına da su Kür çayından gedir. Təsəvvür edin. Hətta mütəxəssislərin hesablamalarına görə bunu təqribi deyəcəm. Əgər 5 il bundan öncə Gürcüstanda 100 min hektar su, bunu təqribi deyirəm, təbii ki, 100 min hektar torpaq suvarılırsa, bugün 500 min torpaq suvarılır, yəni 5 dəfə artıb. Demək, su sərfiyyatı da 5 dəfə artıb. Eyni proses Türkiyədə də davam edir. İndi Azərbaycan, Azərbaycanda Kür çayının, indi Türkiyədən, Gürcüstana keçəndən sonra nə ehtiyatı varsa bura gəlir Kür çayının, elədir mi? Azərbaycanda da Prezident İlham Əliyevin tapşırığında kənd təsərrüfatının inkişafı məsələsi gündəmə qoyulub. Fermalar yaradılır, böyük ərazilər əkinə cəlb olunur. Doğrudur mu? Bu bizim milli ərzaq, milli ərzaq təhlükəsizliyimiz məsələsidir. Təbii ki, Kür çayının yerləşdiyi boyunca kanallar çəkiləcək, suvarma sistemləri həyata keçiriləcək, anbarlar yaradılacaq. Bir qolu da, yəni Kürə gəlib tökülən Araz çayıdır. İran da orada, təsəvvür edin ki, İranın həmin o şərləmə kampaniyasının bir qurbanlarından biri də İranla Azərbaycan tərəfinin bu inşa edilən su anbarından ilərgə, Xudafərin su anbarı. Həmən su anbarında 1,5 milyon kub metr su ehtiyatı yığılır. Araz da həmən hissədə axı öz su ehtiyatından verir həmən su anbarına. Naxçıvan Araz çayından istifadə edir suvarma məsələlərində. İran da eyni zamanda istifadə edir bu məsələlərdə. Əlbəttə ki, su ehtiyatı azalacaq. Bunun üçün nə etmək lazım idi? Əlbəttə ki, hökumət tədbirlərini görür. Ötən gün açıqladılar ki, Neftçala rayonuna artıq əlavə
su ehtiyatının yaradılması üçün yeni xətlər çəkiləcək. Bura Neftçala şəhərinin özü, Bankə qəsəbəsi, eləcə də yeni kənd və həmən hansı ki bu ərazilər nəzər almaq lazımdır. Dünya okeanı səviyyəsindən 26.5 metr aşağıdır. Çökəklikdir. Okean səviyyəsinin aşağı bir səviyyədir. Və mütəxəssislər də bunu etiraf edirlər ki, Xəzər dənizi fəal tektonik zonada yerləşir. Xəzər dənizi həm qalxır, həm enir. Onun müəyyən dövrləri var. Əgər bugün Xəzər dənizində çox güclü küləklər əsirsə və istiqamətini Kür çayı istiqamətinə vurursa və Xəzər dənizinin qalxma prosesi gedirsə, əlbəttə ki, o Kür çayına daxil olacaq. Çünki Kürün töküldüyü mənsəb Xəzər dənizidir. Həmən mənsəbdə də, yəqin ki, bilirsiniz, təxminən 10 il bundan öncə Azərbaycanda böyük bir daşqın olmuşdu Kür çayında. Eyni vaxtda da yenə şərləmə kampaniyası başlamışdı. İndi siz təsəvvür edin ki, Kür daşanda da hakimiyyət günahkardır. Kür quruyanda da hakimiyyət günahkardır. Çox maraqlı bir məntiqdən ibarət gəlir. Şərləmənin siz miqyasına baxın. Həmin vaxtda Kürün deltası təmizləndir illərdən, genişləndirildi. Axma sürəti artırıldı ki, yəni o su basmalar, o daşmalar bir daha olmasın məsələsi var ortada. İndi biz təbii ki, əhalinin içməli su ilə təminatını dövlət həyata keçirir. Kür çayı ilə bağlı məsələlər isə artıq, belə deyək də, mütəxəssislərin işidir. Artıq harada daha çox sudan istifadə olunur, harada daha çox sərviyyət artır, harada azaltmaq lazım. Bu məsələləri təbii ki, mütəxəssislər bildirəndən sonra qaydasına düşəcək. Hətta bir aydan sonra yenidən intensiv yağışlar başlayacaq. Türkiyədə, Gürcüstanda o dağlarda qarın əriməsi, yağışlardan sonra yenidən sululuq artacaq çayda. Bəs o zaman bax, neyəcək? Bu, həmən o qara güruh. Axı, bugün dediyiniz sözün bir mənası yoxdur axı. Təbiət hadisələrini belə, ildırım çaxır, deyir, hakimiyyət günahkardır. Yağış yağır, hakimiyyət günahkardır. Külək əsir, hakimiyyət günahkardır. Yəni, bu... Koronavirus yayılır. Bəli, yəni, uşaq məntiqi ilə hara qədər getmək olar. Evet, bax, bu bunların səviyyəsi, bunların düşüncəsidir. Təbii, özləri də dediyi kimi bu şərləmə kampaniyasına o tərəfə keçmir və bir də bu videonun yayılması, yenidən qayıdıram əvvəlki məsələyə ki, videonun yayılması ilə bunların mahiyyətini bir daha ortaya qoydu. Ramil, başqa fikirlərim varsa ümumiyyətlə unutduğumuz və ya da qeyd etdiyimizlə bağlı. Bu həftəyə bu qədər. Bu həftəlik bu qədər deyək və insanlarımız, vətəndaşlarımız hər zaman həqiqət saatında olsunlar. Həqiqətləri elə biz söyləyirik burada. Hörmətli tamaşaçılar, bizim daha bir verilişimiz başa çatır. Gələn həftə görüşmək ümidi ilə.